May ayının əvvəlləri idi. Dostumla universitetdən çıxıb parkın içi ilə evə gedirdik. İrəlidə skameykada oturub hönkür-hönkür ağlayan bir qız gördüm. Əlində qovluq var idi. Öz-özlüyümdə qəribə suallar yaranmağa başladı. Yaxınlaşdıqca qızın simasını daha aydın görürdüm. Ağlamağına baxmayaraq çox gözəl, incə üz gizgiləri var idi. Yanından ötüb keçdik. Biraz getdikdən sonra dostumla sağollaşdım. Geri döndüm. Qıza yaxınlaşdım. Niyə ağladığını soruşdum. Yaşla dolmuş gözlərini qaldırıb mənə baxanda gözlərində həyat parıltısının olmadığını gördüm. İçimdə indiyədək hiss etmədiyim hisslər yarandığını hiss etdim. Mənə "Heç nə olmayıb" deyə cavab verdi. Sadəcə həyatın problemləri qarşısında sıxıldığından ağladığını bildirdi. Biraz zarafat eləyib könlünü almaq fikrinə gəldim. Və belə də etdim. Az da olsa üzündə təbəssüm yarandı. Bir qədər söhbət etdikdən sonra yenidən nə baş verdiyini soruşdum. Yenə heç nə olmadığını bildirdi. Mən də çox üzərinə getmədim. Və beləliklə dostlaşdıq. Səmimi münasibətlərimiz yarandı. Günlər keçdikcə daha da yaxınlaşırdıq bir-birimizə. Qəlbimdə ona qarşı qarışıq hisslər olsa da, sırf dostluq münasibətlərinin çərçivəsində hərəkət eləyirdim. Tez-tez görüşüb dərdləşirdik. Mənimlə bütün sirlərini, problemlərini bölüşürdü. Ailəsi, valideynləri haqqında, hətta mənə öz sevdiyi oğlan barəsində də danışırdı. Mən də təbii ki, hər zaman səbirlə dinləyib dəstək olmağa çalışırdım. Baxmayaraq ki, bu məni çox qıcıqlandırırdı. Bir gün telefonuma zəng eləyib, sevdiyi oğlanla dalaşdığını və mənim dəstəyimə ehtiyacı olduğunu bildirdi. Görüşdük. Uzun-uzun söhbət etdikdən sonra onunla gəlməyimi xahiş etdi. Hara gedəcəyimizi soruşdum. "Heç nə soruşma, mənlə gəl." Dedi. Yaxınlıqdakı bir evin qarşısına gəldik. Hara getdiyimizi bir daha soruşmaq istəyəndə "Heç nə demə, gəl." qapını açıb içəri girdik. Evin qapısını yaşlı bir xanım açdı. "Ana tanış ol, sənə dediyim həmin oğlandır." Anası çox mehriban bir şəkildə məni qarşıladı. Sanki uzun müddətdir tanıyırmış kimi.
Daha sonra atası otaqdan çıxıb mənlə salamlaşdı. Mənə hər şey qəribə gəlirdi. Tanıdığımdan heç birinin gözlərinə baxa bilmirdim. Valideynlərinin ziyalı, sadə təbəqənin insanları olduğu görsənirdi. Qız isə tək övladları idi. Ata və ananın üzlərində təbəssüm olsa da, gözlərində dərin bir hüzün hiss olunurdu. Mən isə heç nə anlaya bilmirdim. Üstündən bir həftə keçmişdi ki, mənə zəng eləyib Mən 15 günlük Moskvaya gedirəm. dedi. Səbəbini soruşduğumda qohumlarından kiminsə toyunun olduğunu dedi. Anası ilə birlikdə onu hava limanından yola salmağımı istədi. Mən də əlbəttə imtina etmədim. Növbəti gün anası ilə birlikdə onu hava limanından yola saldıq. 15 günü necə dözüb keçirəcəyimi fikirləşirdim. Çox darıxırdım. Qəlbimdə olan hisslərim haqqında gələrkən ona danışacağımı qərara aldım. Onu sevdiyimi etiraf edəcəyimi fikirləşdim. Beləliklə mənim üçün 15 gün 15 il kimi keçdi. Nəhayət mənə zəng eləyib sabah geri dönəcəyini bildirdi. Çox sevinirdim, həyəcanlanırdım. Ertəsi gün onu qarşılamaq üçün hava limanına gedirdim. Anasından mənə zəng gəldi. Alo? Oğlum, hardasan? Nərmini qarşılamaya gedirəm. Geri qayıt. Nərminin gəldiyi təyyarə qəza eləyib. Nərmin öldü. Getdi qızım.
Mənə qızın özünə aid olan şəxsi dəftərçəsini verdi. Sən bunları bilməlisən dedi. Açıb vərəqləməyə başladım. Bu gün tibbi analizlərimin cavabını aldım. Həkimlər bir il ömrümün qaldığını deyirlər. Müalicə mümkünsüzdür. Çünki mən xərçəng xəstəsiyəm. Xəstəxanadan çıxıb gəldim parka. Hönkür-hönkür ağladım. Nə edəcəyimi bilmirdim. Və birdən bir oğlan yaxınlaşdı mənə. Niyə ağladığını soruşdu. Onun gözlərinə baxanda qəribə istək hissi qəlbimdən, səsindən, simasından mülayim səmimi birisini oxşayır. Biz yaxın dost olduq onunla. Aman Allah, həyatımın sonuna az qalmış, heç bir münasibət, heç bir məhəbbət istəmirəm. Öz qara həyatımı kimsə daha bulaşdırmaq istəmirəm. Bu gün ona zəng edib bir daha yanadan sevdiyim oğlana dalaşdığımız bəhanəsini söylədim. Ey Tanrım, mən nə edirəm? Niyə mənə belə əziyyət verirsən? Axı bu onlara layiq deyil. O mənə dost kimi münasibət göstərir. Sabah Moskvaya gedirəm, əməliyyat olunmaq üçün. Ona isə toya getdiyimi söylədim. Yenə yalan danışdım. Müalicədən qayıdan kimi hər şey ona etiraf edəcəm. Artıq belə yaşaya bilmirəm. Oğlum, o səni tanıyandan sonra həyatda yaşamaq uğrunda mübarizə apardığını gördüm. Onu sən həyata elə bir yenidən qaytardın. Sənin haqqında danışanda onun gözlərində uzun birlər görmədiyim sevinci görürdüm. Atasına bu barədə danışdım. Qərara gəldik ki, səni yaxından tanıyaq. O ona görə də evə dəvət etdi. Həkimlər bir il ömrü qalmışdı dedilər. Elə bir sizin münasibətiniz onun ölümünü uzatdı. Elə bil Allah möcüzəsini göstərirdi. Elə bu ümidlə də onu xarici göndərdik. Və birdən telefona zəng gəldi. Anası telefonu açdı və ağlamağa başladı. Mən isə telefonu götürərək Anar, mənəm Nərmin. Mən təyyarəyə gecikdim, sabah gələcəm. dedi. Onun səsi idi. Ey Rəbbim, sənə şükürlər olsun. Möcüzəni yarımçıq qoymadı. Bir gün sonra o qayıtdı. Hüzünümüz sevincə çevrildi. Biz evləndik. Bizim 2 övladımız var və biz çox xoşbəxtik.